Heydər Əliyev mərkəzində Azərbaycan musiqi sənətinin rəngarəngliyini və ecazkarlığını əks etdirən əsl musiqi sənətinin xüsusiyyətlərini özündə ihtiva edən möhtəşəm sərgi təşkil olunub. Musiqi alətləri birlik və müxtəliflik. Sərginin açılış mərasimi 17 sentyabr 2019-cu ildə keçirilib. Ekspozisiyada Heydər Əliyev Fondunun müxtəlif mənbələrdən topladığı unikal kolleksiya 18-19-cu əsrlərə aid 200 ədəd musiqi aləti nümayiş olunur. Bunlar 31 ölkəyə Azərbaycan, Albaniya, Bolqaristan, Çin, Dağıstan, Əlcəzair, Gürcüstan, Hindistan, İndoneziya, İraq, İran, Kipr və s. kimi ölkələrə aid musiqi alətlərdir. Sərgidə Azərbaycan musiqi, mədəniyyəti və tarixinə də geniş yer verilib. Ekspozisiyada 50-yə dək milli musiqi aləti var. Həmçinin onu da qeyd edim ki, tanınmış incəsənət xadimlərinin musiqi alətləri də bu sərgidə geniş yer alıb. Azərbaycanın xalq artistləri Xan Şuinski, Rübabə Muradova, Əbülfəd Əliyev, Ağaxan Abdullayev və Arif Babayevə məxsus qavallar, Həbib Bayramov, Möhlət Müslümov, Ramiz Quliyev, Hacı Məmmədov və Ceyran Haşımovaya aid tarlar, Avtandil İsrafilovun qarmonu, əməkdar incəsənət xadimi Aşıq Ədalət Nəsibovun sazı, tanınmış balaban ifaçısı Nizan Fətəliyevə aid balaban, əməkdar artist Ədalət Vəzirovun kamançası sərgidə yer alıb. Xalq artisti Natiq Şirinovun eradan əvvəl 5-ci minillikdə Azərbaycanda mövcud olmuş küpə zərbə alət əsasında 2006-cı ildə hazırladığı alət, eradan əvvəl 4-cü minilliyin sonlarına aid nağara əsasında 2010-cu ildə düzəltdiyi nağara, 2015-ci ildə Azərbaycanda ixtira olunmuş ilk stereofonik simli musiqi aləti Stereo Butada ekspozisiyada təqdim edilir. Sərginin NASA bölümündə 1977-ci ildə Voyager 1 kosmik gəmisində dünya xalqlarına məxsus 27 melodiya ilə birlikdə kosmosa göndərilmiş Azərbaycan musiqisini də dinləmək mümkündür. Sərgidə mən deyərdim ki, ən gözəl yuşələrdən biri muğam otağıdır. Muğam otağında Azərbaycanın tanınmış xanəndələrinin ifalarından ibarət video çarxlar, ekspozisiyadakı monitorlarda isə UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilmiş Azərbaycan muğamı, aşıq sənəti, tar və kamançı ifaçılığına aid musiqi nümunələri təqdim edilir. Bu otağa girdikdə artıq insan istər-istəməz muğamı duya hiss edə bilir. Sərgidə hər bir musiqi alətini seyr etməklə yanaşı onu dinləmək və ən əsası həmin alətdə ifa xüsusiyyətləri ilə tanış olmaq mümkündür. Bu məqsədlə ekspozisiyada video və audio yazıların fərdi qaydada dinlənilməsi üçün ekran və avadanlıqlar quraşdırılıb. Müxtəlif ölkələrin musiqi alətləri arasında fərqliliklə yanaşı, oxşarlıqları, musiqinin gücünü təcəssüm etdirən sərgi Azərbaycan musiqi tarixinin yaşadılması, ayrı-ayrı ölkələr və xalqların mədəniyyətinin tanıdılması baxımından geniş imkan yaradır.